yerə yerləşdirib, çoxalır da hansında biri, kiçik bir yaxşı, hansında yerləşir. Biz də məcburi yerləşdirmişik. İmkan dərdindən mənim uşaqlarım evlənə bilmir. Allah and olsun. Şərait dərdindən. Yeniyim məcburi. Üç otaqlı yəni ki bu ev? O, üç otaqdır. Üç otaqda 9 baş ailəyik. Cəbrar rayonundan. Nə vaxtdan burada yaşayırsınız? 93-dən. Yəni nə deyirlər köçürməklə bağlı? Bunu hələ ki gəlib söz deməyiblər. Bizdən o tərəfdə olanlar gəlirlər. O həmlə bər o padvallarda, o qəzalı vəziyyətdə olanları hələ elə bir ki gəlib köçürürlər. Şəraiti necədir? İnşallah şərait bir də gördüyünüz kimi. İndi pis yaxşı düzəldib girmişik içinə. Gözləyirik ki, hava hökumətimiz bizə ev verəcək, gedib yerləşdirəcək, ya torpağımız alacaq, ya ev verəcək. İnternetdə nə edirəm? İnternetdə nə edirəm? Mən 10 il kimi yerləmək edirəm, avəliyə baxdım. Pensiyamın, gədənin birinci qrup əlidir, onunla alıb aparıb gətirib üstünü düzətmişəm. Mən yağan yağışda etim etdirəm, yağan yağışın hamısı içindədir. Patoloq hamısı yağır, donbarı tökür. Uşaqlar da batıb qırılır, valla haqqı. Dolanmaq çətindir, bizə gün ağlasın prezidentimiz. Valla, umutlu yerimiz odur. 93-dən burada qaçqınaq. Qaçqın koma getmişəm, ona Kamaliyə getmişəm, icra əndə şey eləyib. Ondan o əyənə getmişəm, sağ olsun. O tol verdi, gətdim 6 dənə. Onu tolladım, yenə külək götdü, getdi. Allah haqqı qazandığımız elə-elə pensiyam, aldığımı verirəm, şifirindən tola. Bax belə, batıb qırılırıq, bizə gün ağlasın. Yağış yağanda gəlib çəkəydin onu, 50 dənə vedrə qoyuram bura. Allah haqqı. Prezidentin Allah o bir oğlun gözünə çıraq eləsin, versin də bizə də gün ağlasın. Donanışığımız pisdir, Quran haqqı pisdir, vəziyyət çox. Hər şey qalxıb durub göyün qatında, aldığımız da pensiyanı, aldığımız ancaq şifirlə tola verirəm. Dolana bilmir. Orada həyatımız vardı, bostanımız vardı, becərirdik hər şeyinə, mal, qara, qoyun, mal saxlayırdıq, köçək bəyk evində dolanırdıq. Adım Fəman Zahar Məhmədov. Haradansan? Cəbraldan. Hovuzlu villa istəyirik, 2 mərtəbəli. Kimdən prezidentdən istəyirəm, hökumətdən istəyirəm, 2 mərtəbəli villa versinlər, inşallah.